Əziz dostlar, hörmətli xanımlar və cənablar. Bugünkü iclasımızın bir məqsədi var. Artıq neçə vaxtdır ki, bizim iş fəaliyyətimiz zəifləyib. Düzdür. Respublikada iqtisadi artım gedir. Amma bizim gəlirimiz artmır. Belə olmaz. Çünki şəhərimizin ən bərk gedən, ən peşəkar dilənçiləri məhz bizim. Biz. Misal üçün sən. Davay, hala göstər görüm necə işləyirsən. Üzr istəyirəm. Mənə biraz pul verin də. Ay cəmal, siz buna pul verərsiniz? Ay, yox, yox. Bax, hala axırıncı dəfə göstərirəm. Ay, bala, mən qəddəyəm, mənə biraz pul ver. Bravo, bravo, bravo. Tak, ha, qoca, iki attım qabağa, tezilə. Dünən nə qədər pul getirmişsən? 120 manat. Nə? 120 manat? Yarım günə 120 manat? Nəş belə az? Başı göstər görün nəyə nə işləyirsən? Deyib bununla. Tezilə. Tak. Ay cəmat. Köməkliyim. Heç kimim yoxdur. Atam anam ölüb. Ana. Qoza kafta. Qədir sandığına sənə 3 illiki MB yazırlar. Sən dediyiz, atam anam ölüb, yığışdır ala bunu. Ver de la. Ver. Biraz da ver. Hop, yaxşı. Yavaş altına yer. Ana, geç çıkarsan ha. Yaxşı. Ana, çıkış. Buraya görüm ala. Ala, normal gel, artist eleme. Tezle. İndi hamıya dinle, hamıya. Sen dünen kimden pul almışsan? Yok polisinden. Yok polisinden. Ana, sənə 100 dəfə demişəm. Kollegalardan pul almaq olmaz. Başa düşdün? Davay gel. Bas, bay, bay. Ana, sizə 100 dəfə demişəm. Yadımızda qalsın. Biz ilk növbədə iş keyfiyyətini qaldırmalıyıq. Bak, ay bala. Davay bir dənə, iki dənə attım qabağa. Sən nə ilə işləyirsən? Resep nə? Davay göstər. Ay bala! Sağ ol Tofiq. Dərvan alana böyle vəzət ver. Ala. Göstər görüm reseptimi. Nə? Viagra? Viagra nə inirsən la? Bəstimədiniz qaldırmaq lazımdır. Nəyi? İş keyfiyyətmi? Hala, tez yer ver. Hə. Ay Erva, çıx stroydan. Göstər görüm sən neyinə işləyirsən. Oğlumun şəkili ilə gəzirəm. Deyirəm ki, xəstədir. Xəstədir. Ver bana görüm ala oğlun şəkilini. Buna bax ala. David Beckham'ın şəkilini vurub bura. Sonra deyir alver yoxdur. Yığışdır ala. Yığışdır. Tak. Kör anı. Hanı kör. O deyil gəlir. Salam bileyim, salam. Üstüm batı var, üstüm bir temizde. Ne geçen kostümüm var. Koca, dünen seni az neftin kurukunda görmüşem. Olabilmez. O ışığa kör bak. Salak kör. Gözümün içine düz bak. Ay bala, ihtiyacım var. Bu ne dala? Telefonuma tezi zeng koymuşam. Ha, size 100 defa demişim ki, İş başına çıxanda telefonları vibratora qoyun. Tezirə, davay keç yerinə. Salam, uşaqlar. Ooo, məzimənli. Təzə işçi gətirmişəm. Bizim şirkətdə işləmək istəyir. Özü də ali savadlıdır. Yox sana. Məzi, onun ağzına bir dənə kistiska qoysan, antika kartina alınar. Haa. Davay, Məzi, bir dənə sabisə edin, keç bu ilə. Ana, nə bacarsan? Bir saniyə.
Ay balam. Ay balam. Do re mi fa. Ay balam. Kesme de be. Bu benim şahsiyet vesikemdi. Rayona kayıtma kapılımı yoktu. Hansı rayona? Nahçıvan'a. Ayavara. Hiç Nahçıvan'la dilenci görmüşsün. Tamam, davay. Hamı iş başına, kurtardın. Ala iş başına dedim. Hay baba! Ha, kurtardık. Kurtardık. Şahlar, diyelim belki bu işe